Ay adı güzel Fatıma Gülü Hazreti Bibi Ya Rahim Eta. Sözümü tamam edeyim, iki dəqiqəlik. Xanım Fatimə-i Zəhranın ləqəblərindən biri Raziyyə, biri də Mərziyyədir. Yəni, həm Allah ondan razıdır, həm də o Allahdan razıdır. Yəni, bu, böyük bir məqamdır ki, bu məqama, hər kəs bu məqama çata bilməz. Yəni, Allahın bütün qəzabı qədərindən razı olub, onlara nə qədər zülüm, əziyyət veriblər, amma bir dəfə də olsun şikayət eləməyib. Və işitmişsiniz, Peyğəmbər ona tapşırmışdı ki, heç vaxtı Əli əleyhissalamdan bir şey istəməyəsən. Və nə qədər çətinliyə düşübsə də, evdə yemək olmayıb, amma Əli əleyhissalamdan heç şey istəmir, çünki Peyğəmbər belə tapşırmışdı. Və onlar əhvalatı ki, işitmişsiniz, məşhurdur. Amma bir dəfə istəyir Əli əleyhissalamdan, Fatimə Zəhra xəstələnmişdi. Hazreti Əli əleyhissalam ona an verdi. Mən bəzi kitablarda görmüşəm, onu an verir İmam Hüseyin canına. Deyir, səni an verirəm Hüseyin canına, ürəyin nə istəyir, deyir mənə. Fatimə Zəhra deyir ki, ürəyin nar istəyir. Nə nar istəyir, yaxşı olar. Bu, məşhur əhvalatı yalnız işitmişsiniz. Hazreti Əli əleyhissalam axtarır, bir dənə Yahudinin evində nar olur. Şamın adı bir dənə Yahudinin evində Hazreti Əli əleyhissalam gəlir, onun qapısını döyür. Və deyir ki, mən nar üçün gəlmişəm, mənə bir dənə nar lazımdır. Şamın da gəlirdi Taifdən, nar gətirirdi, satırdı. Dedi, ya Əli, mən nar gətirirəm, amma hamısını satmışam, nar yoxdur. Bu söhbəti Şamının yoldaşı evdən eşitdi. Dedi, əmir ya, müəminim bu evdən boş qayıtsın, mən buna razı olana bilərəm. Müəminləri, əmiri bu evdən boş qayıtmasın. Dedi, məndə bir dənə var, nar, mən bir dənə saxlamışam. Onu verərəm, Həzrət Əleyhissalam. Həzrət Əleyhissalam 4 dirhəm verdi ona, onları aldı. Gəldi yolda gördü ki, dənə sahil, arabada ahuzar edir orada. Həzrət Əleyhissalam gəldi, yaxınlaşdı ona, dedi, ay cavan, sən kimsən? Sənə nə lazımdır? Dedi, mən xəstəyəm, mən qəribəm. Mənə demişlər, mənim borcum başqa bir vilayətdən gəlmişəm. Hani oradan qovulma. Mənə dedilər ki, bu vilayətdə Əli əleyhissalam sənə kömək edir. Əli yanında bir dənə adam var, tanımır Həzrətlərini. Bir Əli əleyhissalam adında bir dənə adam sənə kömək edir. Mən də ona görə pənah gətirmişəm. Həzrət Əli əleyhissalam deyir ki, sənə nə kömək edir, nə lazımdır sənə? Deyir ki, dənə nar sayı bir dənə yer. Mənim ürəyə nar istəyir. Nar istəyir, mənə yaxşı olar. Həzrət Əli əleyhissalam narı çıxardır, deyir, mən bunun yarısını sənə verə bilərəm. Mənim deyir, xəstəm var, ona da nar lazımdır. Mən bunun yarısını sənə verə bilərəm. Deyir, yaxşı, Həzrət Əleyhissalam onun yarısını ona verir. O yarısını yiyəndən sonra o fəqir deyir ki, ya Əli, o yarısını da versəydin mənə, daha yaxşı olar. Sağ olar. İmtihan, ya Allah-u Teala imtihan. Həzrət Əli əleyhissalam da yarısını da verdi. Və Əli boş evə qayıdı, məyus oldu evə qayıdanda. Gəldi evə girdi, xanım Zəhraya bu hadisəni danışdı. Xanım Fatimə Zəhra sevindi, xoşbal oldu, dedi, əcəb edir sən, bunu verir sən. Fəqirdi, elə bu əsnada qapı döyüldü. Qapı döyüldü, Səlman-ı Farsi gəldi, Əlində bir dənə xonça, xonçadan nar getirdi. Narı qoydu bizim üstünə, Həzrət Əli əleyhissalam baxdı, gördü, 9 dənə nar. Həzrət Əli əleyhissalam dedi, bu kim göndərir? Səlman Farsi dedi, Peyğəmbər göndərir. Allah tərəfindən Cəbrail gətirir bunları. Həzrət Əli əleyhissalam baxdı ki, 9 dənə nar dedi. Dedi, bunu Peyğəmbər göndərə bilməz.
Çünkü Kur'an-ı Kerim'de ayet var. وَمَنْ جَاءَ بِالْحَسَنَةِ فَلَهُ عَشْرُ اَمْثَالِهَا. Kim bir tane yakşı iş görse 10 tane onun evazinde Allah sabah olacak. Bu 10 tane namı olmalıydı yakın. Niye 9 tane olmalıydı? Salman Farsi cibinden bir yana çıkarttı dedi size. Ya Ali benim cibimde dedi yani bu cefasalar Hazreti Fatıma-i Zehra hem Allah ondan razı olsun hem bu Allah'tan razı olsun büyük bir makamdır. Onun bir lakabı da Ümmü Ebi yani atasının anası. Atasının anası lakabı verdiler. Alimler dediler ki bunun manası oldu ki peygamber çok anasız anasını körpe vaktinde yitirdiğine göre Fatıma-i Zehra ona analık ona ana kimine bağlı gösterip ona göre onun Ümmü Ebi Hatim'dir. Ama bazı alimler biraz da derine giden de bir mana çıkardılar ki bayağı Üstad Hacı Hatem bu hadisi peygeleri davalar kendisini yani peygamber olması peygamber Fatime olmasaydı peygamberi de yaratmazdım. Allah hadisi söyledi ki Fatime olmasaydı ben seni de yaratmazdım ey peygamber. Bu hadise esaslanıp alimler deyirler ki Ümmü Ebi Han yani atasının anası, ana olmasa bala da olmaz. Yani peygamberin yaratılışı sebebi Fatıma-i Allah Allah bizleri o hanım Fatıma-i Zehra'dan ayrı salmasın. Bütün hanımlara müminin olan bir şahsiyeti hem onun içtimai hayatı hem iffeti hem hayatı hem ibadeti bütün hanımlara müminin olan bir şahsiyeti Allah Allah bütün hanımlara hanım Fatıma-i Zehra'nın iffet ve hayatını nasip eylesin inşallah. Allah Teala bizleri Ahl-i Beyt'ten ayrı salmasın. Allah Teala bu alimlerimizi de gelip göğün belasından hiç eylesin inşallah. Allah Teala bu mevludu mübarek eylesin. Bu dualarımızın kabulüne hatır Peygamber'e alın. Peygamber'e salam aleyküm.